gör ha, neçə qış ötüb, o baharın üstündən. Neçə durna qatarı qayıdıb səfərindən. Mənim yerim bəllidir, gedib dönürəm geri. Dönüb qayıtdığım yer, sənsizlik ölkəsidir, qəriblik döngəsidir. Burada hava soyuqdur, burada sənsizdir həyat. Burada şəhər kimsəsiz, burada insanlar səssiz. Getdiyin yollar kimi, fikirlərim dolaşıq. Hərdən məktub yazarsan, həsrətimə bir ışıq. Əyilmiş hərflərə, yüklənib bəhanələr, cümlələri titrəyir, kəlmələri isə ürkək, üşüyür mən tək. Yazarsan ki, yad eldə, yad baxışdan uzaq ol. Bəlkə görüşmədik heç, ömür qısa, uzaq yol. Qış da bitmədi bəlkə, sən üşümə əzizim. Qalın elə əynini, geyin əlcəklərini. Axı hardan biləsən, naməlum bir şəhərin soyuq təqvimi deyil, sənin soyuq sevgindir. İndi üşüdən mən, sənin soyuq sevgindir. İndi üşüdən mənim.